Hal-hazırda gördüyünüz kimi Sabunçu rayonu, Sabunçu rayonu Pirşah qəsəbəsində yerləşən Qarabağ düşərgəsində olan mənzillərin demək olarsa buna mənzil. Buyurun. Bax. Bax, burada su gəlir də, hə? Bəli, bəli. Burada bura töy damır. Bax, bura keşiş ustalıq olur. Patoloqa da var, bura da var, göstər bura. Bura da görsən. Ustalıq olub. Yəni yeməkxana olub da o dövrdə. Bura. Ora nədir? Ora da otaqdır. Siz gəlin də deyirəm. Burada neçə nəfər yaşayırsınız? Burada iki bacı, bacım da ailə qurub, deyək körpə balasının uşağı. Balasının paltarıdır. Hansı rayona məcbur köçmüsünüz? Laçın rayonu. Laçının arasından sabah. Ərdəşəbi kəndində. Bayramından mübarək olsun. Çox sağ olun. Təbrik edirəm. Biz qardaşlarımız sənin yanındayıq. Biz həm oğlanları, bilirsən də həm oğlu nə deyirlər. Həm oğlanları bizi görmür, amma biz həm oğlanlar da sizə təbrik edir. Həm oğlu bizdə başqa şeydir. Həm oğlanlar bilir də mən nə deyirəm. Gəlin də deyirəm. Sənin atananlarda işləyib ki, dəmək deyilər. Heydər Əliyev, qaz idarəsində Sanqaçal qəsəbəsində. Sanqaçal nevit şirkətində. Rəhmətə gedir. Valideyn, orada rəhmətə gedir. Orada rəhmətə gedir. Nədən rəhmətə gedir? Biri xərçəkdir, biri də, yəni can elə bir nəfəsin gətirir. Orada işləyib, orada rəhmətə gedir. Burada rəhmətə gedir. Biri onkoloji xəstə olubdur. Bəli. Bəs anan da burada durduğu yerdə elə bu durdu. Ürəkdə. Öldü da, yəni. Neçə yaşları var idi? Birinin 52, atam da 50. Sizin adınız nədir? Yusubova Fizar Abub qızı. Laçın rayonunun hansı kəndindən? Ərdəşər kəndindən. Çörək pulu abisiniz? Bəli, bəli. Kamla qeydiyyatınız buradadır? Yox, Qaradağda. Niyə Qaradağda? Nəm valideynim elə bu gün. Olar orada işlirlər demə. Hə, olar orada. Amma siz neçə yedir burada yaşayırsınız? Mən 2009-da gəldim. 2009-da, indi də 10 ildir burada yaşayırsınız. Sizin kommunal qeydiyyatınız Qaradağda. Haradadır Qaradağda? Qaradağda Sanqaçal qəsəbəsi. Sanqaçal qəsəbəsi. Orada eviniz olub, nə olub? Yox, orada belə yataqları, burası valideyndir. Dünyasını dəyişirəm. Gəldik qovum övlad içinə, elə burada da... Hal-hazırda da sizin bu dəqiqə oradan, Qaradağdan, Sabunçu rayonu miqrasiyanız yoxdur. Yoxdur. Biz də burdan xahiş edirik. Qasım və məcburi köçkünlərin işləri üzrə statü şöbəsinə, statü şöbəsindən müdür bizsiz də Laçınlı balacaq. Laçınlı da, yəni əziz qardaşımıza, indi mənim dinləyənlər mən öncə mədəniyyətli formada danışacağam, ağır formaya keçmirəm. Və burada komitənin rəhbərliyinə burdan xahiş edirəm. Adın familiyanı nə deyil? Yusubova Fizə Raqub qızı. Raqub qızının kommunal qeydiyyatı və ya stat Qaradağ rayonundadır. Yaşadığı ünvanla deyib, bax hal-hazırda bu durumdadır. Abşeron rayonunun Qarabağ düşərgəsi. Abşeron rayonu deyirəm. Sabunçu rayonunun Qarabağ düşərgəsi. Mən özümü nə tər itmişəmsə burada. Mən həyatda boyu belə bir şey görməmişəm. Pinşah qəsəbəsi. Mən özümü rəkimi zavodda, MZ-də nədir? Uzaqda dənizdə işləyir. Karçıqanı verə bilərəm mən? Yox, dənizdə işləyir. Bir də hal-hazırda. Məcburi köşkün dövlət komitəsinə alırsın. Heç kim gəlməyib. Müraciət eləmişsiniz də. Mən müraciətin ikisini oxudum və həqiqətən də bura qəzalbinin və Fövqəladə Hallar Naziri cənab Kəmaləddin Heydarov burada olubdur. Cənab Nazir var olsun, amma burada insanlarla görüşübdür və burada qaz çəkilməyinə bağlı etiraz edibdir və olub elə bir söhbət. Vaxt olub, hə. Nə dedi? Qaz çəkilməyə yararlı deyil. Qaza yararlı deyil. Yararlı deyil, köçülməyinə bağlı qəzalı olduğundan görə də dəstəyin veribdir. Bir daha da qaçqın və məcburi köçülən işlərcə dövlət komitəsinin rəhbərinə xahiş edirik. Bax, bizim Qarabağlılar Qarabağ düşərgəsindən bax bu vəziyyətdədirlər. Laçından, Şuşadan, Qocalıdan. Füzulidən var burada? Bir dənə bir Ağlamla var, bir dənə otel də var idi. Var, üç dənə var. Qocalıdan var. Qocalıdan da var. Var. Oran rayonu. Bir də adını familiyanı deyirsən. Bu tərəfdə Zeymət Onzaq orada tutdum. Gör, niyə oranı da çək. Adınızı familiyanı. Yusubova Fizə Raqub qızı. Raqub qızı. Qaradağlar da sizin qeydiyyatınız. Miqrasiya olmalıdır. Burada, mən burada müəqqələrlərin bir şey görə, bacıma görə. Bacın burada yaşayırsın. Bəli, bacının adı familiyası nədir? Yusubova Lamiyə Raqub qızı. Neçə uşağı var? Bir cədən oğlu var, o da indi yanı gəlir üstümə, yanı mən bacıyam. Pulaya bilmirəm, öz atamın, öz ananın övladı olur. Qeyrətindən öpürəm. Allah səni var eləsin. Allah əlindən öpürəm. Sənin bab elə bu bacının yanında atanısınız, anasınız, sən yarım olur. Dayaq durursan, var olasın. Qarabağ düşərgəsində Qarabağlar yaşadığı məkan. Sağ ol, Allah canına sağ ol.